Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Ve sallallahu ala nebiyyina Muhammedin ve ala alihi ve ashabihi ecma'in. Amma ba'd. Esselamu aleyküm ve rahmetullahi ve berekatuhu. İlk olarak hamdolsun alemlerin Rabbi olan Allah'a. O Allah ki Subhanahu ve Teala yerlerin ve göğlerin sahibidir. Rabbimiz Subhanahu ve Teala gecəni gündüzə, gündüzü gecəyə qatır, ölüdən diri, diridən ölü çıxarır. Allah Subhanahu ve Teala istənilən insanlara görə çətin görsənən işlərə yalnız ol deyir Subhanahu ve Teala. Nə iş olursa olsun insanlar üçün çətin gələn Allah üçün çox asandır Subhanahu ve Teala. Uca Allah öz kitabında neçə ayətlərdə buyurur ki: "İzâ qadaa əmran fe innemâ yekûlu lehu kun feyekûn." Allah hər hansı bir işin olmasına yalnız ol deyir, o da olur. Sonra Allahın salamı olsun bütün peyğəmbərlərə, onların sonuncusu olan Muhammedə sallallahu aleyhi ve sellemə. Bu günləri Allahın izni ilə bir məsələni müzakirə edəcəyik. Mövzumuzun ünvanı Allahın izni ilə səlim qəlbin hasil olması üçün bəzi amillər. Daha doğrusu səlim qəlbə hasil olmaq üçün bəzi amillər var ki, onları götürəcəyik. Lakin mövzuya keçməmişdən öncə bu günləri bir məqalə ilə rastlaşdım. Olduqca təsirli bir məqalədir. Məqalədə keçirdi ki, əgər əmin-amanlıq içərisində olmaq istəyirsənsə, əgər mütmain olmaq istəyirsənsə və həmçinin çox ruzi sahibi olmaq istəyirsənsə, həmçinin həyatda müvəffəq olmaq istəyirsənsə və həmçinin bu dünyadan köçəndə, yəni müsəlman kimi bu dünyadan köçmək istəyirsənsə, həmçinin dünyadan köçdükdən sonra həşr olunarkən peyğəmbərlərlə bərabər həşr olmaq istəyirsənsə, heç şübhəsiz ki, bu suallar bizə verilsə, hamımız deyəcəyik ki, bir ağızdan, bəli, istəyirik. Məqalənin sonunda, Subhanallah, buyurur ki, o zaman Allahın Subhanahu ve Teala'nın qorxusunu, yəni təqvanı gözünün önündə et. Yəni bu saydıqlarımıza hasil olmaq istəyirsənsə, o zaman Allah'tan qorx. Allah qorxusu bütün qapıların, bağlı qapıların açarıdır. Həqiqətin. Xoş o insanların halına ki, Allah'tan qorxmağı tapıblar. Allah'tan qorxurlar. Bu olduqca mühüm məsələlərdəndir, Subhanallah. Allah qorusun bizləri, bizim üçün bu adiləşib, lakin bizim keçmiş sələflərimiz üçün bu cünə deyil. Hətta bəzi sələflərdən varid olub ki, onlara Allah'tan qorx deyildikdə, Allah qorxusundan danışanda özlərindən gedirdilər. Subhanallah. Allah bizlərə də nəsib etsin Allah'tan qorxmağı Subhanahu wa Ta'ala. Baxın, Allah Subhanahu wa Ta'ala Kərim olan kitabında buyurur ki, mövzuya keçid alırıq. La yevmə la yenfə'u malun və la benun illə mən ətəllaha bi qalbin səlim. O gün nə var dövlət, nə də oğul uşaq fayda verməyəcək. Ancaq səlim qəlbdən başqa. Kim səlim qəlblə gələrsə, o qəlblərdən başqa. Peyğəmbərimiz sallallahu aleyhi ve sellem hədisdə buyurur ki, İnnallâhe la yanzuru ilə suvarikum və əmvalikum və lakin yanzuru ilə qulubikum və a'malikum. Buyurur ki, Peyğəmbərimiz sallallahu aleyhi ve sellem Allah subhanahu wa ta'ala sizin surətlərinizə və var dövlətinizə baxmır. Allah-u Teala sizin qəlblərinizə və əməllərinizə baxır. Bizlərdən hər hansı birimiz kimlənsə görüşəndə saçlarımıza, saqqallarımıza baxırıq, fikir veririk ki, hər hansı bir insanla görüşəcəyik, orada heç bir naqisliklər olmaz. Bu insanların baxacağı yerdir. Lakin Allahın baxdığı yer, Subhanahu wa Ta'ala, qəlb. Həqiqətən qəlb mövzusu o qədər mühüm mövzulardandır ki, Subhanallah.
qəlb üçün qorxmaq lazımdır və qəlbi düzəltmək lazımdır. Qəlbin düzəlməsi üçün Allaha dua etmək lazımdır. Qəlb məsələləri mühüm məsələlərdəndir. Orada olan kin, küdrəti, həsədi, paxıllığı çıxartmaq, yerinə iman doldurmaq, yerinə sevgi doldurmaq, yerinə yaxşılıqları, yaxşı fikirləri, yaxşı zənləri doldurmaq lazımdır. Bu cür olarsa xoş o insanların halına. Allah qorusun, o qəlb ki, dediklərimin əksidirsə, o zaman nədir? Yavaş-yavaş insan zəifləyir, Allah qorusun. Həsəd, insanların qəlblərində olan həsədlər insanları məhv edir. Ona görə Allahın Subhanahu wa Ta'ala'nın baxdığı yer haraydı? Bizim qəlblərimiz və əməllərimiz. Huzeyfənin hədisi var, radiyallahu anhu. Bilirsiniz, Huzeyfə bin Yəmən həmişə Peyğəmbərdən sallallahu aleyhi ve sellemdən şər olan məsələləri soruşurdu, başqa sahabələrdən fərqli olaraq. Uzun hədisdə bizə lazım olan şəhid hissəsini götürəcəyik. Hansı ki, Huzeyfə bin Yəmən rahiməhullah radiyallahu anhu buyurur ki, hansı qəlb ki fitnəni inkar edir, onun qəlbinə ağ nöqtə düşür. Hətta ağ daş kimi olur. Nə qədər ki yerlər və göylər durduqca həmin insanın qəlbini Allah qoruyur. Subhanallah, istənilən fitnə gəlsə Allahın izni ilə qəlb səlim olanda o fitnəni inkar edir. Amma qəlbdə şəhvətlər, şübhələr olanda Allah qorusun. Həmin o fitnəyə nə deyir? Düçar olur. Ona görə qəlb üçün Allaha dua etmək lazım. Gecə gündüz Allahım qəlbimi qoru. Allahümmə tahhir qalbi. Yadıma gəlir bir günləri İordaniyada avtobus şoförlərindən biri ilə söhbət edirdim. O dedi ki, əvvəllər deyir, mən deyir, Saudiyədə deyir, İbn Bəzin vaxtında, rahiməhullahın vaxtında şoför işləyirdim, sürücü işləyirdim. Deyir ki, həmişə deyir, İbn Bəzi izləyirdik deyir. Avtobusdan gedəndə, gələndə İmam İbn Bəz rahiməhullah dünyanın fəqihlərindən idi. Deyir ki, həmişə bu duanı eləyirdi. Deyir ki, Allahümmə tahhir qalbi, Allahümmə tahhir qalbi. Bəlkə deyir, bir dənə səfərimizdə deyir, 100 dəfə, 200 dəfə, 300 dəfə bu duanı eləyirdi. Nə demək? Allahım qəlbimi təmizlə, Allahım qəlbimi təmizlə. Ondan da əfsəli olan, ondan da daha şiddətlisi olan, necə ki, Ənəs ibn Məlik buyurur ki, radiyallahu anhu, Kənən Nəbiyyü sallallahu aleyhi və səlləmə yuktiru hədə dua. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm bu duanı çoxaldırdı, çox edirdi. Yə muqallibəl qulubi, səbbit qalbi alə dinik. Ey qəlbləri çevirən Allah, qəlbimi din üzərində sabit elə. Həqiqətən səlim qəlbə nail olmaq üçün Allaha dua etmək. Ola bilsin ki, bu bizdən 1 ay, 2 ay, 1 il, 3 il, 5 il vaxt alacaq, amma ki nədir? Allahın izni ilə biz çalışsaq, Allah da Subhanahu wa Ta'ala 7 səmanın üzərinə baxır qəlblərə, görsə ki, orada sadiqlik var, ixlas var, Allah-u Teala yönəldəcək. Bu Allahın vədidir. Buyurur ki, Subhanahu wa Ta'ala وَالَّذ۪ينَ جَاهَدُوا ف۪ينَا لَنَهْدِيَنَّهُمْ سُبُلَنَا. Kim bizim yolumuzda çalışarsa, zəhd edərsə biz onu doğruya yönəldərik. Subhanahu Teala. İnsan çalışsa ki və Allah Subhanahu Teala görür. Bayaq dedi ki, Allah Teala deyib ki, Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, Allah sizin deyir qəlblərinizə və əməllərinizə bax. Vallahi Allah Teala nəzarət edir qəlblərə. Həqiqətən orada sıdıq varsa, ixlas varsa, Allah Subhanahu Teala qəlbləri yönəldir. Amma biri var, insan özü istəmir, Allah qorusun. İstəmir ki, qəlbinin düzəlməsi, bu müsibət. Əgər kimdəsə bu cür bir şey varsa, Allaha dua etməlidir ki, Allahım, qəlbimi təmizlə. Dedi ki, İmam İbn Bəz rahiməhullah necə dua edirdi? Allahümmə tahhir qalbi, Allahümmə tahhir qalbi, subhanallah. Biz də Allaha dua edirik, deyirik, Allahümmə tahhir qulubənə, ya Rabbi. Allahım, qəlblərimizi təmizlə, qəlblərimizi geniş et. Həqiqətən insanın qəlbi təmiz olanda, səlim olanda, təmiz biraz bizdə fərqli cür başa düşür insanlar. Yəni, insanın qəlbi səlim olanda, salamat olanda şübhələrdən, şəhvətlərdən, necə ki, gələcək Allahın izni ilə bundan sonra, insanın sinəsi geniş olur. Və başqa müsəlmanlara da nədir? Xeyir istəyir. Amma Allah qorusun, bu cür olmayanda insan başqa müsəlmanlara da xeyir istəmir. Misal üçün, hər hansı bir qardaşımızın, istərsə elm tələbəsi olsun, istərsə adi bir sıravi qardaş olsun. Sıravi demişkən, yadıma bir şey düşdü. Sıravi deyəndə, əziz qardaşlarım, Allah sizdən razı olsun. Bu, sizlərin şəninizi aşağı etmək üçün deyil, Allah qorusun. Bizdə mizən, əhl-i sünnədə, ümumi olaraq şəriətdə, İslamda mizən odur ki, İnnə əkrəməkum indallahi ətqakum. Sizin Allah qatında ən hörmətliniz Allahdan çox qorxanınızdır. Sıravi yəni bir mənada elmlə məşğul olmayan. Yoxsa ki, Allah qorusun, belə başa düşülməsin ki, sıravi deyildikdə onlar üçün tən olmasın. Allah qorusun bu cürə olmaqdan.
İstənilən bir qardaşın bir işinə, onun istərsə Quran ezbərləməyinə, istərsə elm öyrənməyinə və yaxud yaxşı bir işdə işləməyinə sevinməmək, Allah qorusun, bu səlim qəlblik deyil. Onların, o müsəlmanların uğurlarına sevinmək lazımdır. Sevinmək lazımdır ki, elhamdülillah, bizim bir tələbə qardaşımız var. Məsəl üçün, Allahın mübarək, Allahın kitabını əzbərləyib və yaxud filan universitetdə oxuyub, filan yerdə oxuyub. Onun üçün sevinmək lazımdır, vallahi. Sevinməmək, Allah qorusun, nədir? Həsəd. Şeyxülislam İbn Teymiyyə rahiməhullah deyir ki, hər bir kəsin qəlbində həsəd var. Lakin xoş o insanların halına ki, onlar nə edirlər? Həsədlərini boğub saxlayırlar. Dedi ki, barakallahu fikum, bəzi amillər var ki, bu amillərlə Allahın izni ilə qəlblərimizi çalışacaq ki, səlim edək. Onlardan birincisi, bunları yaxşı-yaxşı yazaq, öyrənək, barakallahu fikum, kimdə imkan varsa, bunları yazsın. Qəlbi şirkdən təmizləmək. Mümkün deyil ki, insanın qəlbində şirk olsun. İstərsə o şirk böyük şirk, istərsə kiçik şirk, həmin insanın qəlbi səlim olsun. Bu mümkün olan şey deyil. Yəni qəlbdə tövhidlə şirk nədir? İkisi bir araya gələ bilməz. Mümkün deyil. Mütləqdir ki, qəlbi şirkdən təmizləmək. Bunun əksi nədir? Şirkin əksi nədir? Tövhid. Ayva. O qəlbə tövhidi doldurmaq. Yəni, şirki oradan çıxartmaq, yerinə tövhidi doldurmaq. Yer gəlmişkən, barakallahu fikum, başqa bir mövzunu xatırladım, yadıma düşdü. Bura qayıdacağım. Həmişə, bütün zamanlarda, bütün peyğəmbərlərin vaxtında, bütün salihlərin vaxtında bu cür olub. Həmişə üçlük var, üçlüyün müqabilində başqa bir üçlük var. Birinci üçlükdən birincisi daha doğrusu, tövhiddir, müqabilində nədir? Şirkdir. İkinci, üçlüyün ikincisi sünnədir, müqabilində bidətdir. Üçüncünün üçüncüsü elmdir, müqabilində nədir? Zahirlikdir. Mücarrad olaraq, subhanallah, mücarrad olaraq, tövhid gedən kimi dərhal yerini nə doldurur? Şirk doldurur. Bütün peyğəmbərlərin vaxtında bu cür olub, subhanallah. Mücarrad olaraq sünnə gedən kimi yerini bidət doldurur. Bu 5 il, 10 il boş qalmır. Həmin vaxtlarda, həmin saniyələrdə. Mücarrad olaraq elm gedən kimi yerinə nə gəlir? Cahillik gəlir, Allah qorusun. Ona görə dedi ki, səlim qəlbə nail olmaq üçün, hasıl olmaq üçün nə edəcək? Oradakı şirk, qəlbdə şirk varsa Allah qorusun, istərsə böyük şirk, istərsə nədir? Kiçik şirk. Onu çıxarıb yerinə tövhidi doldurmaq lazım. Kiçik şirk, Allahdan qeyrisinə and içmək. Allah qorusun. Atamın canı, anamın canı, qənd haqqı, işıq haqqı, bu şeylərə and içmək olmaz. And içəndə Allaha and içmək lazım. Subhanahu teala. Və and mövzusu elə mövzulardandır ki, Yaqub aleyhisselam, Yaqub yoxsa Eyyub, subhanallah, unuttum. Hər ikisindən biri, Allahın salamı olsun hamısına. Yolla gedəndə görürdü ki, iki nəfər nəysə mübahisə edir, nəysə haqqında. İkisindən biri and içir. Deyir ki, Allah and olsun ki, bu məsələ bu cürnədir. Həmin o Peyğəmbər, Allahın salamı olsun, evinə gedirdi. O and etsən adamın yerindən kəffarə verirdi. Fikir versiniz Peyğəmbər. Onun əhlini soruşanda ki, nə edirsən? Niyə görə bu əməl edirsən? Deyir, qorxuram ki, o and etsən adam unudar, andının kəffarəsini verməz. Allahın təzimi üçün. Allah təzim olunmaz. Allahı təzim etmək üçün. Fikir versiniz. Peyğəmbərlər aleyhimussalam. Və həmçinin kiçik şirk, Allah qorusun, riya. Əməlləri göstərmək. Əməlləri eşitdirmək. Bu müsibət. Həqiqətən. Əməl Allah üçün olanda Şeyx Oseymi Həfizahullah deyir ki, dərslərin birində, deyir ki, sən deyir, Allah üçün örgən. Allah üçün örgən elmi. Və Allah üçün dərs keç. Allah sən deyir, elmini deyir, quyunun dibində olsan da belə insanlara yayacaq. Vallahi. Yetər ki, sən deyir, ixlaslı ol. Həqiqətən ixlas nədir? İxlas nurdur. Ona görə barakallahu fikum, şirk, kiçik şirkdir, riya, Allah qorusun. İnsanlar mənə yaxşı desinlər, insanlar mənə eşitsinlər, insanlar desinlər ki, filan tələbədir, filan yerdə oxuyub, Allah qorusun. Yəni, bu kimdəsə varsa, bu məsələ onun üçün Allah qorusun, fəsad olacaq. Ona görə Allaha dua etmək. O səlim qəlbi düzəltmək üçün bunu elm əhli yazanda əbəs yerə yazmayıblar. Yəni, yatıb yuxularında görüb yazmayıblar. Bunun üzərində çalışıblar. Allahın kitabına baxıblar, Peyğəmbərin sallallahu aleyhi ve sellem sünnəsinə baxıblar və həmçinin şəriətin dəlillərini cəm ediblər bir yerə. Belə qərara gəlbilər ki, bəli, səlim qəlbin
hasıl olması üçün mütləq ki, orada tövhid lazım. Orada şirk olmasın. İstərsə böyük şirk, istərsə də kiçik şirk. Allah korusun böyük şirkdən insan böyük şirk üzərində yaşayarsa və bu cürlə ölərsə, əbədi cəhənnəmlikdir, Allah korusun. İnna Allaha la yaghfiru an yushraka bih və yaghfiru ma dun zalika limen yasha. Allah Teala buyurur ki, Allah ona şərik qoşanı əsla bağışlamayacaq. Bundan başqa günahı istədiyinə bağışlayacaq. Mövzumuz o deyil. Mövzumuz nədir? Qəlbi şirkdən təmizləmək. Şirkdən təmizləmək istərsə böyük şirk, Allah korusun, istərsə də kiçik şirk. Sonra barakallahu fikum ikinci dedi ki, nədir? Səlim qəlbə hasıl olmaq üçün qəlbi bidətlərdən təmizləmək. Qəlbi bidətlərdən təmizləmək. Bidətlərdən təmizləmək. Bidətlərin əksi nə idi? Sünnə. Sünnə üzərində olmaq. Sünnə üzərində olan insanların qəlbləri geniş olur. Zehinləri açıq olur. Geniş sinəli olurlar və orada bacarırlar ki, başqa adamları da oraya yerləşdirməyə. Bəzən olur ki, bidət əhli, Allah korusun, özlərindən başqa orada heç kim tapa bilmirlər, öz qəlblərindən. Lakin sünnə əhli, əhlüsün olanlar, yəni Muhammedin sallallahu aleyhi ve sellemin davamçıları, o insanlar bacarırlar qəlblərinə, yüzlərlə insanlar doldurmaq. Sinəsi genişdir. Amma bidət əhli, Allah korusun, həmişə onların sinələri nə olur? Sinələri dar olur. Özlərindən başqa oraya istəmirlər, kimsə yerləşdirsinlər. Və özlərindən başqa ismə nədir? Xeyir istəmirlər. Amma sünni olan birisi bilir ki, xeyir Allahın əlindədir. Müvəffəqiyyət Allahın əlindədir. Allah subhanahu teala kimə istəyirsə, o müvəffəqiyyətini nəsib edir. Həmçinin barakallahu fikum sünni əhli, sünni olan başqaları üçün də xeyir istəyir. Dedik ki, müvəffəq olmağını istəyir. Və özünü düşünmür. Amma bidət əhli nədir? Bunun əksidir. Şeyxülislam Muhammed ibn Abdülvahhab rahiməhullah kitabların birində buyurur ki, baxın subhanallah, sünni olana fikir verin. Deyir ki, bizim üçün deyir, fərq etmir ki, bizim üçün önəmli deyil. Minbərdə deyir, danışan Əhməd olsun, Muhammed olsun, Zeyd olsun. Bizi maraqlandıran odur ki, o danışılan tövhid olsun. Fikir versiniz. Yəni, insanlara tövhid öyrədiriz. Bizim bu günləri, yəni istəyimiz nədir? İnsanlar hamısı tövhid əhli olsun, elə deyil mi? İnsanlar heç kim Allaha şərik qoşmasın və hamı cənnətə gitsin. Vallahi, sünni olanların qəlbində ancaq budur. Onları maraqlandıran ancaq budur ki, insanlar tövhid əhli olsun. Şəfqətlə, mərhəmətlə, rəhimlə, elə deyil mi? Amma Allah qorusun, əksi olan insanlar nədir? Bunu istəmirlər, subhanallah. Bunu nədir? İstəmirlər. Həmçinin bidət insanın zehnini zəiflədir. Çünki nəyə görə? Ona görə ki, subhanallah, Muhammedin sallallahu aleyhi ve sellemin etmədiyi, demədiyi bir şeyi edir o insan. Siz Allah subhanahu teala o insanlara müvəffəq edərmi? Heç bir vaxt. Heç bir vaxt nədir? Müvəffəq olmayıb. Sonra, barakallahu fikum, üçüncü, gec olmasın, qəlbin qəflətdən uzaq olması. Səlim qəlbi istəyiriksə, qəlbimizi qəflətdən uzaq etməli. Əksi nədir? Əksi Allahı zikr etmək. Allah Teala buyurur ki, Ya eyyuhəllədinə əmənu zkurullaha zikran kəthiran. Ey iman getirənlər, Allahı çox-çox zikr edin. Allahı zikr etmək insanın qəlbini genişləndirir. İnsanın qəlbini səlim edir. Əksi olaraq nədir? Allah korusun. İnsan qəflət içərisində olur. Allah korusun qəflətdən. Qəflət müsibət. Bir günləri İbn Məsudun radiyallahu anh'ın yanına bir qövm gəlir, elm üçün öyrənməyə. Gəlib görürlər ki, səhər sağında gəlirlər, şuruq vaxtından öncə. Yəni, duha namazından qabaq, sübh namazından sonra. Gəlib gözləyirlər, İbn Məsud qapıya çıxanda deyir ki, niyə görə bəs bayaqdan gəlib yanmışsınız burada? Daha doğrusu, çoxdan mı buradasınız? Deyirlər, bəli, çoxdan buradayıq. Qorxduq ki, sizi narahat eləyərik. Sizin ev əhlini narahat edərik. Deyir, subhanallah, deyir, İbn Məsudun əhlini və özünü qafillərdən mi sanırsınız, deyir. Heç bizə yaraşar mı belə vaxt yatmaq, deyir. Yəni, sübh namazından sonra nədir? Duha namazına kimi. Fikir verirsiniz, radiyallahu anh. O vaxtı yatmağı qəflətdən hesab edirdilər. Ona görə biz nə etməliyik? Həmişə qəlbimizin səlim olması üçün Allahı çox zikr etmək. Allahı həmişə zikr etmək. La ilahe illallah, subhanallah, velhamdülillah, və la ilahe illallah, və allahu akbar. Həmişə çalışıb dili zikirlə. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, çalış ki, həmişə Allahı zikr etməklə dilin islah qalsın. Ən yaxşı zikirlər də nədir? Zikirlər hamısı yaxşıdır. Ən əfsəri, La ilahe illallah, vahdehu la şərikə lə, ləhul mulku və ləhul həmd və huvə lə kullu şeyin qadir. Bu duanı öyrənmək lazım. Bu duanı fikirləşmək lazım. Yəni, fəhm etmək lazım. Bundan sonra Allahın izni ilə gələn dərslərdə bu mövzu haqqında bir dərsimiz olacaq inşallah. La ilahe illallah, la mə'budə bi haqqin illallah. Yəni, zikr edə də fikirləşmək.
Subhanallah, velhamdülillah. Yəni səhər axşam zikirlərini etmək. Səhər axşam zikirlərini əksər qardaşlar Allah qorusun, yəni şikayət edirlər ki, səhər axşam zikirlərini etməkdən. Səhər axşam zikirlərini etmək zəruridir. Baxın şeytanlar, Allah qorusun, şeytanlar hücum edir insana. Bir evin ətrafında belə deyək də şeytanlar öz oxlarını oxlayıblar, gözləyirlər ki, nədir? Ev əhlini oxlasınlar. Hasan ki orada Quran oxunmazsa, hasan ki orada zikr olunmazsa hücum edirlər ona. Bu evi insan gərək özünə bənzətsin. Səhər axşam zikirlərini etmək, insan özü üçün gərək bunu vacib etsin. Allah Teala Quran-ı Kərimdə deyir, gün çıxmamışdan öncə, gün batmamışdan öncə Allahın şənində təriflər deyin, Allahı zikr edin. Səhər axşam zikirləri Allahın izni ilə vüqayədir, qoruyucudur. Çalışmaq lazım səhər axşam zikirlərini etmək. Səhər axşam zikirlərinin içərisində nə qədər dualar var. İnsan Allahı zikr etdikcə qəlbi genişlənir. Allahın izni ilə Allah Subhanahu taala onu nədir? Qoruyur. Barakallahu fikum, uzun etməyim. Allah sizdən razı olsun. Cəzakumullah xeyran. Bu qədər kifayətdir. Uca Allahdan dilərəm ki, Allah Subhanahu taala eşitdiklərimizi bizim üçün faydalı etsin. Allah Teala bizim qəlblərimizi səlim qəlblərdən etsin. Allah Teala bizi qəflətdən qorusun. Subhanakallahu ve bihamdik. Eşhedü en la ilahe illa ente estağfiruke ve etûbü ileyk. Barakallahu fikum.